Şəki Tarix Diyarşünaslıq Muzeyinin hazırki binası 1895-ci ildə Rus ordusunun kazanması kimi tikilib. Sonralar bina müxtəlif məqsədlərlə istifadə olunub. 1980-ci ildə isə Şəki Diyarşünaslıq Muzeyi bu binaya köçürülüb. Binada sonuncu əsaslı təmir də elə həmin ildə aparılıb. Hazırda binanın təmirə böyük ehtiyacı var. Belə az-az, otaq-otaq təmir işləri aparılıb, xırda təmir işləri. Ancaq əsaslı təmir işi 80-ci ildən sonra aparılmayıb. Əsaslı təmirə ehtiyacımız var və bunun haqqında da bizim Mədəniyyət Nazirliyi, Şəki İcra Aparatının məlumatı olub. Təmirsiz olsa da binanın qədimliyi və quruluşu muzey üçün çox əlverişlidir. Ona görə də hazırki binanın əsaslı şəkildə təmiri üçün yeni layihə işlənib, hazırlanıb. Çox gözəl bir muzey alınasıdır. Yəni ki, işıqlanması müasir tipdə olunasıdır. İstilik sistemi, ventilyasiya sistemi, yeni sərgi zalları. İnşallah gələn il bizim 90 illiyimizi muzeyimizin yaranmasını. Ona kimi isə biz yeni binada öz yubileyimizi qarşılamaq niyyətimiz var. Təmirdən sonra muzeyin sahəsinin genişləndirilməsi də nəzərdə tutulub. Əlavə yardımçı binalarda yeni sərgi zalları yaradılacaq. Binanın qədimliyinin qorunub saxlanması üçün bərpa işləri xarici şirkətlər tərəfindən aparılacaq. İçərinin tərtibatı, bərpası Londondan hazırlanır və Londondan iki şirkətin direktor gəlmiş, biz Bakıya çağırdılar, görüşdük və hələlik biz bütün məlumatları onlara vermişik, ölçüləri, layihini su gəlib, hamısını götürüb layihə işlənir. Yəqin ki, hazır olan kimi başlanılacaq. Qeyd edək ki, Rəşid bəy Əfəndiyev adına Şəki Tarix Diyarşünaslıq Muzeyi 1925-ci ildə yaradılıb. Hazırda muzeydə 5000-ə yaxın eksponat qorunub saxlanılır. Ruslan Herayev, Samir Rəsulov, Şəki.